Elçilərim çox idi, evlənmək fikrim yox idi. Bir gün üzünü belə görmədiyim qohumla tanış oldum. Beləcə münasibət başladı, danışıb sevgili olduq. 1-2 aydan sonra elçi gəldilər, hərim verildi, nişanlandıq. 3 il nişanlı qaldıq, toy etmək fikirləri yox idi. Danışıqlardan sonra toy edildi. Toyumdan 1 ay keçəndən sonra yoldaşımın başqası ilə münasibətdə olduğunu öyrəndim. Öyrənən kimi də qaynatam evdə idi. Öyrəndim ki, yoldaşım məndən əvvəl onunla sevgiliymiş. Biz evləndikdən sonra onunla münasibəti kəsərdin deyəndə, yoldaşım o qadın deyil, kişidir, iş yoldaşımdır deyib yalan uydurdu. Sonra qəbullanıb bir də etməyəcəm deyib ağladı. Məcbur idim bağışlamağa, bağışladım çünki atam xəstə idi. Bir müddət keçəndən sonra hamilə olduğumu öyrəndim, övladım dünyaya gəldi. 3 ay olardı ki, övladım dünyaya gəlmişdi, səhhətimdə problem oldu. Həkimə getdik, çox qorxurdum. Heç kimin vecinə olmadı xəstəliyim. Bir gün yoldaşım toya gedirdi, telefonunun kodunu həmişə gizlədirdi. Kodu öyrənib telefonuna girdim, bir qadınla danışdığını gördüm. Və elə həmin gündə o evdən çıxıb getdim. Günlərlə yalvardı, sənsiz yaşaya bilmərəm dedi. Təbii ki də mən bağışlaya bilməzdim, hələ də bağışlamıram və heç vaxt da bağışlamayacağam. Sadəcə atam və qızım üçün geri qayıtdım. Sizcə atam üçün bu qədər şeyə dözdüyüm doğrudurmu?